Mənim bu video müraciətimi izləyən hər kəs salamlayıram. Mən Şəliyev Elmir Hüseynovlu, Hacıqabı rayonundanam. Son 3 ayda Azərbaycanda mənim qohumlarıma, atama Azərbaycan hakimiyyəti tərəfindən baskılar var. Atamı dəfələrlə Hacıqabı rayon polis bölməsinə aparıblar. Dəfələrlə bizim evə polislər gəlib, mülki geyimli şəxslər gəlib. Atamı həbslə hədələyirlər. Məni siyasi mübarizəmdən geri çəkilməyə məcbur edirlər. Qohumlarımı işdən azad ediblər, 2 gün öncə yenə qohumlarımı polis bölməsinə aparıblar. Avropada təşkil etdiyimiz aksiyaları dayandırmağı tələb edirlər. Amma buradan üzümü tutub Azərbaycan hakimiyyətinə, xüsusən də o qohumlarımı polis bölməsinə aparan polislərə, şərəfsiz polislərə səslənirəm. Mən heç vaxt mübarizəmdən geri çəkilməyəcəm. Mütəmadi olaraq Almaniyada hər ay bir şəhərdə aksiyamız olacaq, Azərbaycanın hakimiyyətinin iç üzünü Avropaya tanıtdıracaq və söz verdiyim kimi fevral ayında Almaniyada, Berlin şəhərində Alman Xarici İşlər Nazirliyinin qarşısında təşkil olunan aksiyada mən bu karikaturayla iştirak edəcəm. Bundan sonra da siyasi fəaliyyətim davam edəcək. Doğru bildiyim yoldan davam edəcəm. Heç vaxt haqqı qoyub, nahaqqı danışmayacam və haqqı uğurlanan bütün Azərbaycan vətəndaşlarına dəstək olacam.